Vətən başlayan istəyirlər, bir-bir keçir, gün ara. Bir ana var, bir vətən, hamı. Gülsən, vardır iki gözümüz və iki də qulağımız. İki gözəl sözümüz, ana və vətən. Bir dənə soxam, heç əmir gündür, yoxam. Göydən düşən anaların sayını deyəməndir. Mən 5 rəqəmiyəm, ağırlıyam, güçlüyəm. Onun tənyasıyam, qiymətləriyəm. 1, 2, 3, 4, 5, 6, 7. Mən 7-yəm, çox ciddiyəm, bir həftənin günü. 1, 2, 3, 4, 5, 6, 7. Mən 7-yəm, çox ciddiyəm, bir həftənin günü. Atyam da balaz, cəzirdiyi otaqları. İkisinin bir yerdə nesəsiz ayaqları. 8 daşınə. Hanı baxırdı ana, sıfır qoşun mənə, çevrilib dənim ana.